Hə, demək. Demək 25-ci sualımızla davam edirik. 25-ci sualda görək nə deyir. 105 qiyməti ən axırda çapa verdi. Bizdən nəyə soruşur? Deyir ki, burada deyir 105 qiyməti ən axırda çapa verilibdir. 105 çapa gedir. S-in hansı qiymətində proqram çıxışa 105-i verər? 105-i verər. Mən bunun üçün nə edirəm? Gəlib dövrlərinin sayına baxıram. Görüm dövrüm neçə dəfə işləyib. Bax, bu dövr neçə dəfə görə işləyib. Yəni, x-in üzərinə, x-in nədir? 1-dir. 1-in üzərinə neçə dəfə 4 gəlib ki, bu böyükdür, bərabərdir 20 olub. Kiçikdir 20 yox, böyükdür, bərabərdir, dövrdən çıxıb. Onda 4K böyükdür, bərabərdir. 20-dən 1-in çıxıram 19. 4K böyükdür, bərabərdir. 19-u 4-ə böləndə 4 tam 4-də 3 eləyir də. 4-də 3. O da dövrün sayı qalıq kəsirsiz ola bilməz deyə kəsirədədir. Ona görə 4 tam 19-u 4-ə bölürəm. 4K bərabərdir. Demək, neçəyəm? 19-a, K da bərabərdir. 19-u 4-ə bölürəm. 19-u 4-ə bölürəm. K da böyükdür, bərabərdir. 4 tam 4-də 3. Onda K da bərabərdir. Böyükdür, bərabərdir 5. Demək, K 5 dövr eləməlidir. 5 dövr eləməlidir. K 5 dövr gedirsə, onda S birinci bilmirəm nədir? S birinci bilmirəm nədir? X-in 1-ə bərabərdir. Birinci dövrdə 1 ilə girir, x-in 1-dir. 1 kiçikdir 20-dən deyirsən, hə. S bərabərdir. S-in üzərinə gəlirəm. S-in üzərinə gəlirəm. 2-ni vururam x-a. 2-ni vururam, x-in qiyməti nədir? 1-ə. Olur 2. Olur 2. Və x-in üzərinə 4 gəlir. X-in 1 idi. Üstünə 4 gələndə oldu 5. Sonra, indi x-in nədir? 5-dir. Deyirəm 5 kiçikdirmi 20-dən? Deyirsən, hə. Onda S bərabərdir. S-in üzərinə, S-in S plus 2-dir. Üzərinə gələm nəyi? Üzərinə gələm 2 vuraq x-i. 2-ni vururam 5-ə, eləyir 10. Bu da mənə verir S üstə gələk 12-dir. S üstə gələk 12-dir. X-in də bərabər olur. X-in də bərabər olur. Üzərinə 4 gələndə 9-a. 9-a. İndi yazıram. S 9 kiçikdirmi 20-dən? Hə. Onda S bərabərdir. S-in üzərinə, S üstə gələk 12-nin üzərinə gəlirəm. 2 vuraq x-i. 2 dəfə 9-u neçə eləyir? 18 eləyir də, düzdürmü? S üstə gələk 12-nin də üzərinə 18 gələndə eləyir S üstə gələk 30. S üstə gələk 30. X-im də bərabərdir. 4 dəfə artırdım. Oldu 13. Sonra S üstə gələk 30. 5-də 5-ci dövrdə çıxmalıdır da. Hələ nədir? Bu demək neçənci dövrdür? 1, 2, 3, 4-cü dövrə gedir. S üstə gələk neçədir bu? 30-dur da. Hə. S üstə gələk 30. 9 kiçikdirmi 20-dən? Hə. Burada 9 kiçikdirmi 20-dən? Hə. Burada x-in qiyməti neçədir? 13-dür. 13 ilə müqayisə eləməliyəm. 13 kiçikdirmi 20-dən? Hə. Kiçikdirmi 20-dən? Hə. Onda düşür aşağı. S bərabərdir. S-in üzərinə, S plus 30-un üzərinə gəlir 2 dəfə 13-ün. Yəni 26-nı. 30-un da üstünə 26 gələndə 56 olur. Olur S üstə gələk 56. X də bərabərdir. 4 vahid artırdım, oldu 17. Sonra bax, birinci dövr, ikinci, üçüncü, dördüncü, nəhayət 5-ci dövrə girirəm. Deyirəm ki, 17 kiçikdir 20-dən, buna da hə deyirəm. Düzdürmü? S bərabərdir. S-in üzərinə, yəni 56-nın üzərinə 2 dəfə 17-ni gəlirəm. Bu da 34 eləyir. 56 ilə 34-ün cəmi mənə nəyə verir? 90-ı verir. S üstə gələk 90. Eni də 4 vahid artırıram. Artıq x-i 4 vahid artırıram. 17-nin də üstünə 4 gələndə elədi 21. 21. Biraz yorulmuşam, uşaqlar, ola bilər nəysə hesablama səhvim olar. Onu gec-gec baxıram, üzrü sayın. Artıq 4-cü dərsdə girirəm bugün onlayn olaraq. X bərabərdir 21. Düşürəm aşağı, x-in qiyməti 21-dir. 21 kiçikdir 20-dən. Buna yox deyib dövrdən çıxıram. Yox deyib dövrdən çıxıram. Ən axırıncı səfər.
S plus 90 ilə girmişdi, düzdür. Həmən dövrə mən nə deməliyəm? 105-ə bərabər eləsəm, S plus 90-ı 105-ə bərabər eləsəm, ona mənim S-im nəyə bərabər olar? S-im 15-ə bərabər olmuş olar. Demək ki, proqram çıxışa 105 dəyərini verəndə daxil edilə biləcək hansı qiyməti? Əgər mən bura S-ə 15 dəyərini daxil eləsəm, mənə çıxışda nə verəcək? 105-i vermiş olacaq. Bu da belə. 25-ci sualımız. Ümid eləyirəm aydın. İndi gəldik 26-cı suala. Burada nə deyir? Burada deyir ki, proqram bax belə işləyir. Birinci N-ə, bax bu, 10.123-ü daxil edir, 7.777-ni daxil edir. Sonra bax bu ədədi daxil edir, bunu daxil edir, hamısını daxil edir bir-bir. Və deyir ki, yes ifadəsi ekranda neçə dəfə əks olunur? Bax, birinci gəlin yoxlayaq. 10.123-ü daxil edirəm. L bərabərdir 0. Deyir 0 fərqlidir birdən. Hə. N böyükdür 0-dan. Hə. L bərabərdir. N-in 10-a bölünməsindən alınan qalıq neçədir? N-in 10-a bölünməsindən alınan qalıq demək, N-in 10-a bölünməsindən alınan qalıq neçədir? 3-dür. 3-dür. Bax, bu 3 oldu. Bu tam hissə oldu 1012. Deyir, eğer 3'ü 2'ye böləndə qalıq 0-a bərabərdir, deyirsən, yox. Axı, 3'ə böləndə qalıq 0-a bərabərdir, elədir mi? Verilmiş ədəd 3'də, 3'ü 2'ye böləndə qalıq 0-a bərabərdir, yox. Bu hansı ədəddən? Eli o vaxt da 0-a bərabər, eli 1-ə bərabər eləyəcək ki. Eli 1-ə bərabər eləyəcək ki. Həmən ədəd cüt ədəd olsun, cüt ədəd. Baxırsan ki, yox. Demək, burada erin 2'ye bölünməsindən alınan qalıq 0-a bərabərdirmi? Yox. Eri nə eləmişdir? Həmən ədədi 10-a böləndə qalığı tapışdım. 3'ü 2'ye böləndə qalıq 0-dır? Yox. Yox. Yox deyib qalxır yuxarı. Qalxır yuxarı. Gedir nəyi götürür? 2'ni götürür. 2'ni. Düşür aşağı. Düşür aşağı. Deyir ki, bu ədədi 10'a böləndə. Ona el 0'dır da, yenə 0'dır. El dəyişmir. 0 fərqlidir birdən. Hə. Böyükdür 0-dan. Hə. Bu dəfə 1012-ni 10-a böləndə qalıq nə düşdü? 2 düşdü. 2 düşdü. Düzdür. Bunu da ədəd də kiçildi. Artıq bu ədəd oldu 101. Deyir 2-ni 2'ye böləndə qalıq 0'dır mı? Deyirsən, hə. Deyir onda eli 1 götür. Eli 1 götürdü. Qadir bir də yuxarı. 1 birdən fərqlidir? Yox. Yox deyib dövrdən çıxır. Bax, bu vali yox deyir. Amma düşür aşağıda ifi görür. Deyir, el 1 bərabərdir 1-ə. Hə, bax, burada yesi bir dəfə çap elədi. Baxın, bu ədəddə bir dəfə yes sözü çap olundu. Bir dəfə. İndi bax, bu ədədə gəlirlər. İndi bax, bu ədədə gəlirlər. Bax, bu ədəddə. Yes sözü çap oluna bilər? Yox. Niyə? Çünki bu ədədin, bu verilmiş 777.777 ədədində verilmiş ədədin rəqəmlərinin içərisində 2'ye bölünən, yəni cüt ədəd yoxdur. Ona görə bu ədəd yes sözünü çapa verə bilməz. Yes sözünü çapa verə bilməz. Amma burada verə bilər. Burada verə bilər. Düzdür. Gəlib bir dəfə burada verir. Bir dəfə burada verir 1. El bərabərdir 1. Hə. Bir dəfə də gedir çapa. Bir dəfə də gedir çapa. El gedir 1'ə bərabər olur 1. El birdən fərqlidir. Yox deyib bu dövr üçün çıxır. Gəlir bunu götürür. Bunu götürür. Gəlir bunu götürəndə el 0'dır. Verilmiş ədəd 0, el 0 birdən fərqlidir, həll deyirsən. Böyükdür mü 0'dan? Hə. Bu ədədi 10'a böləndə qalıq neçə düşür? 0 düşür. 10'a böləndə tam hissə neçə düşdü? 10.283'dür. İndi 0'ı 2'ye böləndə qalıq 0'dır mı? Hə. El bir dəfə eli 1 elədi. 1 elədi. Artıq el 1'dir. Deyir, 1 fərqlidir birdən? Yox. Dövrdən çıxdı. El gəldi 1'ə bərabər oldu. Print bir dəfə də çapa verdi. Artıq gedib 1'ə bərabər olanda dövrdən çıxır da. Yəni vailə bir də təkrar həmən ədəd üçün girmir. El 1 olanda da bu vailə girmir. El birbaşa düşür aşağı. Bu ədədə də baxırsan 11.513. Bunun içərisində də cüt ədəd yoxdur. Ümumiyyətlə bu ədədlərin içərisində, bu verilən ədədlərin içərisində 11.513 var. Ha. Bu ədədin rəqəmlərinin heç birisi cüt deyildi. Ona görə el burada heç vaxt 1'ə bərabər olmayacaq. Cəmi cümü neçə dəfə
Yes sözünü çapa verdik. 3 dəfə çapa vermiş oldu. 3 dəfə çapa verdi. 3 dəfə yes sözünü çapa verdi. Belə deyək. Bu da belə. Sonra gələm 27-yə. 27-də nədir? Burada deyir ki, 2-nin üstündə nədir bu? 2-nin kubu. 2-nin kubu 8 edir. 2 üstü 8, 256. 1-ə getdi nə? C. 1-ə getdi C. 2-yə. 2 üstü 2, 4-dür. 4-ün kubu. 4-ün kubu. 4'ün kubu nə verir mənə? 4 dəfə 4'ün 16, 16'ın da 4'ə vuranda 64, 64. Demək bu da nədir? 2'yə də getdi A. Sonra bura 2'ni 3'ə vuranda 6 eləyir. 6'nın da kubu, 6'nın kubu. 6'nı 6'ya vuranda 36, 36'nı da 6'ya vuranda 216, 216. Bu da elədi E variantı. Demək 1'ə C, 2'yə A, 3'ə də E variantı. Bu da belə. Sonra bu da 27-ci sual. 27-ci C, A, E. Sonra gəldi proqram qurmalara. Aha, görək nə deyir. Deyir ki, X, A və B həqiqi ədədləri klaviaturadan daxil edilmiş qiymətlərinə görə. İndi baxaq. Baxaq, bir Python'ımızı açaq. Görək nə deyir. Görək nə deyir. Aha. Burada deyir ki, burada X, A və A, X, A və B həqiqi ədədlərinin kvadratların klaviaturadan daxil edilmiş yorğunçuluqdan, klaviaturadan daxil edilmiş qiymətlərinə görə X ədədinin AB parçasına daxil olub olmadığını yoxlayan proqram. Ay uşaqlar, nətər? Bax, biz sizə bir şey deyim. X, yəni burada A-da, B-də və X-da nədir? Həqiqi ədəddir. Həqiqi ədəddir. Həqiqi ədəd nədir? Yəni pula tipidir. Mən belə yazıram. Yazıram ki, X bərabərdir. Float input. Yazdım float input. Bu belə. Float input. Düşürəm aşağı A-ya da daxil edirəm. A bərabərdir. Yazıram float input. Bunu da yazdım. Sonra B-ni də daxil edirəm. Bu da həqiqi tipdir. Float, nə? Input. Bunu da daxil elədim. Sonra nə deyir? Deyir ki, əgər, yəni əgər, nə X ədədi A ilə B parçasına daxildirsə, A kiçikdir, bərabərdir, X olmalıdır. And və X kiçikdir, bərabərdir, B şərtinə hə deməlidir. Niyə? Çünki X A ilə B-nin ortasında yerləşir. Əgər elə olarsa, onda neynəsin? Yazsın ki, print, nə? Print yazıram, demək, ədəd, X ədədi daxildir. Yazıram belə. X, demək, X ədədi daxildir. Yazdıq. X ədədi daxildir. Bu belə. Əks halda, demək, daxil deyil. Yazıram print, daxil deyil. Bu da belə. İndi bir çalışdır düyməsini vuraq, görək nətər olur. Baxın, run eləyək. Aha. İndi. Baxın, X-a, A-ya və B-yə. Ədədlər daxil edək. Məsələn, X-a nə verək? X-a verək 9. Və yaxud da X-a pula deyir də. 9.7 X-a verirəm. A-ya verirəm 5. 5 onda 8. A-ya verirəm 5 onda 8.
Demək, B-yə də verirəm. Tutaq ki, yox, B-yə də verirəm. 16 tam, 16 tam, onda 5. 16 tam, onda 5. X ədədi daxildir. Həqiqətən X ədədi, yəni 9,7, 5,8 ilə 16,5 parçasına nədir? Daxildir. Yəni o parçanın ortasında yerləşmiş olur. Bu belə. Bu bizim neçənci sualımızdır? 28-ci sualımızın proqram qurması. Bu getdi belə. Sonra gəldi 29-cu sual. 29-cu sualda nə deyir? 29-cu sualda deyir ki, klaviaturadan daxil ediləcək. Klaviaturadan daxil ediləcək. En natural ədədinin hər hansı ədədin faktoriyalı olub olmadığını müəyyən edək. Proqramı neyniyək? Quraq. Python proqramını yazaq. Məsələn, tutaq ki, bir ədəd daxil eləyərəm. Bir ədəd daxil eləyərəm. Gəlin belə eləyək. Elə burada yazaq. Baxın, yazaram belə. Yazaram belə. Bir ədəd daxil eləyərəm. Yazaram ki, n bərabərdir. Int input. Int input. Daxil elədiyim ədədimi daxil elədim. Sonra düşdüm aşağı. Yazıram, bir dənə f funksiyası götürürəm. F bərabərdir 1. Sonra yazıram i bərabərdir. Demək, i bərabərdir 1. I bərabərdir 1. Sonra nə yazaram? Yazaram while f nə qədər ki n-dən kiçikdir. While demək f nə qədər ki n-dən kiçikdirsə, n-dən ayda. While f nədə yazdım? Demək hə. Hı. Əsasını açam. Baş karabol deyil. Hə. Nə deyir proqramda? Nə deyirdi proqramda? Baxaq. Deyir ki, klaviaturadan daxil ediləcək en natural ədədinin hər hansı ədədin faktoriyalı olub olmadığını müəyyən edən proqram yazın. Məsələn, 24 hansı ədədin faktoriyalıdır? Məsələn, 4-dür. 1-i 2-yə vuranda 2, 2 dəfə 3-ün 6, 6-ını da 4-ə vuranda 24. 4 faktoriyalı nədir? 1-dən 4-ə qədər ədədlərin hasili. İndi bir dənə n daxil edirəm. N bərabər int input daxil elədim. Int inputumu daxil elədim. Aha, bu belə. Düşdü aşağı. F-mi verirəm. F bərabərdir 1. 1. Sonra verirəm. Demək i-mi. I bərabərdir 1. 1. Sonra while verirəm. While. While-da nə deyirəm? Deyirəm ki, while nə qədər f n-dən kiçikdirsə, f n-dən kiçikdirsə, ondan neynəsin? F bərabərdir, f-i i-yə vursun. Axı, faktorial tapıram. F-i i-yə vursun və i bərabərdir, i-ni 1 artırsın. i üstə gələk 1 olsun. i üstə gələk 1 olsun. Və if, əgər demək, f n-ə bərabərdirsə, f demək, n-ə bərabərdirsə, onda print bəli yazsın da, yəni bərabər. Əks halda neynəsin? Print xeyr yazsın. Else, əks halda print nə yazsın? Xeyr yazsın. Xeyr.
Xeyir, yazsın. Bu da belə. İndi baxıram. Tutaq ki, mən run eləyim burada. Tutaq ki, yazıram. Nə yazaq? Yazaq bir dənə. Xeyir, burada 2 dənə dırnağınızı açıb bağlamamışıq dırnağı. Hə, tutaq ki, burada bir dənə bir yoxlayaq görək. 24 daxil edirəm. Bax, bəli yazdı. 24 nəyin? Nəyindir? Nəyin? Faktorialını tapır. 24, məsələn, faktorialı tapanda belə eləyirik də. 24 nəyin faktorialdır? 4 faktorialdır da. Yəni 1 vuraq 2, vuraq 3, bir də vuraq 4 mənə 24 verir. 24 də nəyin faktorialdır? 4-ün faktorialdır. Ona görə nə çıxartdı? Bəli çıxartdı. Yəni 24 4-ün faktorialı olduğu üçün bunu bəli çıxartdı. Bu da belə. Bu neçənci sual oldu? 29-cu sualın həlli. Demək, sual neçə oldu? Demək oldu sual. Sual demək 29-un həlli. Sual 29-un həlli. Bu da belə. Sonra gəldik nəyə? Gəldik 30-cu sualımıza. 30-cu sualda nə deyir? Klaviaturadan daxil ediləcək en natural ədədin bütün rəqəmlərinin tək olub olmadığını yoxlayır. Tək olub olmadığını. Baxın, əvvəl belə eləyirəm. Əvvəl gəlirəm. Tək olub olma deyəndə. Bax, yadınızdadır, mən verilmiş ədədin və yaxud da rəqəmin tək olub olmadığını necə yoxluyordum? Əgər verilmiş ədəd 2-yə böləndə qalıq 1-ə bərabərdirsə, həmən ədəd nədir? Təkdir. Əgər 2-yə böləndə qalıq 0-a bərabərdirsə, həmən ədəd nədir? Cütdür. İndi düşürəm aşağı. Mən verilmiş ədədi əvvəl sətrə çevirirəm. Yazıram setir in. Yazdım setir in. Sonra neynədim? Deyirəm esim də 0 olsun. Və i getsin birbaşa özünə müraciət eləsin. Birbaşa müraciətdə nə idi? For i in a olsun. Düşsün aşağı if, əgər int, axı götürdüyü element sətir tipindədir. Int i, əvvəl i-ni tama çevirsin. Sonra 2-yə bölünəndə qalıq nəyə bərabərdir? 1-ə bərabərdirsə, təhlikdən söhbət gedir. 1-ə bərabərdirsə, onda s bərabərdir, s-in üzərinə 1 gəlsin. Niyə gəlsin? Və getsin, s-in üzərinə 1 gəlsin, təhləri sanasın. Təhlərin sayı if s, təhlərin sayı əgər bərabərdirsə, len n-in özünə bax, n tutaq ki 135 götürmüşəm, 135. Təhləri sayacaq. Təhlər hansı olacaq? 1 də olacaq, 3 də olacaq, 5 də olacaq. Təhlərin sayı nədir? 3-dür. S mənə 3-ü verdi. Len də mənə 3-ü vermişdi də burada, düzdür? Len gedir n-i sayır, 3-dür. 3-3-ə bərabərdirmi? Deyir, hə. Hə deyirsə, onda print yesin, neynəsin, çap eləsin. Baxın, bu qədər asan. Yəni, bu qədər sadə. Əks halda neynəsin? No-nu çap eləsin. Print no olsun. Elseni bilmədim. Else, print no olsun. Print no-nu neynəsin? Çapa yollasın. Bu da belə. Bu da bizim gözəl Python'ımız. Baxdıqca insanı valeh edən proqramlaşdırma dili Python. Bu da belə. Ümid eləyirəm, artıq gəldik 30-cu sualla bu dil 20 sınaq 7-dən sualın sonuna. Ümid eləyirəm, başa düşüldü. Nə ki, başa düşülməsən, videonu arxaya çəkib təkrar həmən sualın izahına bir də baxın. Gördünüz, yenə başa düşmüşsünüz. Təkrar istəyir əyami, istəyir də onlayn dərslərdə
Başa düşmədiyiniz halda təkrar-təkrar sual verib soruşa bilərsiniz. Narahatçılığa heç bir səbəb yoxdur. Bugünlük bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun.